Salam. Bugünkü prezentasiyada sizə kriptovalyutalar haqqında məlumat verəcəm. Dəri başdan deyim ki, mən bu sahə üzrə ekspert deyiləm. Sadəcə olaraq müəyyən proqramlaşdırma biliklərim sayəsində, müəyyən internetdə elədiyim araşdırmalardan, başqa şəxslərdən eşitdiklərimdən, oxuduqlarımdan belə bir prezentasiya düzəltdim və düşündüm ki, maraqlı olar sizin üçün də. Tarixə nəzər salsaq, tarix boyu valyutalar müxtəlif formalarda mövcud olublar. Məsələn, 4000 il əvvəl Mollyuska qabığı pul əvəzi işlənib. 2000-ci il, 2000 il əvvəl isə Misirlilər buğda qarşılığında alış-veriş edirdilər. Məsələn, mənə alma lazımdır, sizə müəyyən miqdar buğda verirəm və qarşılığında alma verirsiniz. Müasir dövrə nəzər salanda isə hökumətlər öz rəsmi valyutalarını çap edirlər, necə ki, Azərbaycan manatı, ABŞ doları, Avrozonanın vahid valyutası Avro, Ukrayna qrivnyası və s. Hər ölkənin və ölkənin özünə məxsus valyutası var. Və təbii ki, bütün alış-verişlər də bu valyutaların həyata keçirilir. Valyutalarımız kağız formadadır, qəpikləri isə metal. Kriptovalyuta tərəfdarlar düşünürlər, yəni belə iddia edirlər ki, bu kağız və ya qiymətsiz metal parçasına insanlar inanırlar, güvənirlər. Çünki arxasında dövlət dayanır. Yəni bunu sırf inama bağlayırlar. Bu nə dərəcədə doğrudur, bunu biraz sonra müzakirə edərik. İndi isə yeni virtual valyutalar dövrü başlanır. Kripto sözü kriptografiyanın qısaldılmış versiyasıdır. Bu hər hansı bir şəkildə istəyir orduda və ya sivil həyatda şifrəli şəkildə məlumatların ötürülməsi, paylaşılması eyni kökdən gəlir. Kriptografiya. Kriptovalyutalar texnologiya vasitəsilə əldə edilən elektronik pullardırlar. Əsas müddəaları belədir. Bu valyutaların necə istehsal olunduğuna nəzarət edilir. Necə ki, mərkəzi banklar dövriyyə buraxılan pulların sayını nəzarətdə saxlayırlar, eləcə də Bitcoin və digər coinlərin sayıları müəyyən alqoritmlərlə tənzimlənir. Əməliyyatlar qorunur. Yəni kim kimə göndərdi, kim nə qədər Bitcoin aldı, bunları hack eləmək, əldə eləmək çətin olur. Bazar iştirakçılarının, yəni bu alış-verişdə iştirak edən tərəflərin kimliyi qorunur. Kriptovalyutalar durduğu yerdə ortaya çıxmır. İştirakçılar nəhəng miqdarda elektrik və kompüter yaddaşını istifadə edərək mürəkkəb məsələləri həll edirlər və bunun nəticəsində onlara hədiyyə kimi kriptovalyuta verilir. Bitcoin-ə gələndə 2009-cu ildə Satoshi Nakamoto tərəfindən kəşf olunub. Əslində bu Nakamoto-nun kim olduğu məlum deyil. Şəxs, qrup və yaxud da fictional bir xarakter olduğu məlum deyil. Bitcoin-i bazara çıxarmazdan az əvvəl Nakamoto özü ortadan yox olur. Və onun sözlərinə istinad edirəm bu hissədə. Hazırda işlətdiyimiz pulu dövlətlər qurduğu üçün bütün nəzarət də onların əlindədir. Məsələn, 2015-ci ildə Yunanıstanda böhran, iqtisadi böhran zamanı dövlət limit qoymuşdu. 67 avrodan artıq pul çıxarmaq mümkün deyildi günlük. Eləcə də əgər banka borcunuz varsa, hesabınızdakı pullara həbs qoyula bilər, dondurula bilər. Və bu mənada sizin pullara müdaxilə oluna bilər, deyir. Və kriptovalyutaların əsas xüsusiyyəti ondan ibarətdir. Fərdlər bir-birinə ara təşkilatlar olmadan pul göndərə bilirlər və buna peer-to-peer deyirik. Məsəl üçün PayPal kimi əlaqələndirici şirkətə ehtiyac yoxdur. Hazırda elektronik şəkildə siz buradan Amerika pul göndərmək istəsəz, çox güman ki, bunu PayPal üzərindən eləyəcəksiniz. O da 20%-25% hər nə qədərsə pul alacaq sizdən. Eləcə də məsəl üçün Western Union-dan fiziki pul göndərəndə onlar müəyyən, ya, məsəl üçün 1000 dollara 100 dollar kimi bir pul alırlar sizdən. Bitcoin-a qayıdaq. Bitcoin-in alqoritmi elə qurulub ki, 21 milyon ədəddə bu alqoritm dayanacaq. Yəni 21 milyondan artıq Bitcoin olmayacaq bazarda. Və hazırda bunun 17 milyonu mine olunub, yəni mədəndən çıxarılıb. Ciddi bir rəqəmdir. Yəni son 4 milyon ədəd Bitcoin qalıb mine olması. Mining prosesi özü nə deməkdir? Hər bir əməliyyat bu kriptovalyuta bazarında hər bir əməliyyat ictimai qeydiyyata alınır. Və hazırda bu əməliyyatlar eyni vaxtda 7000 kompüterdə saxlanılır. Və bu da kriptovalyutanın bir növ
üstünlüyü kimi göstərilir. Bu bloklardan siz birini məhək eləyə bilərsiniz, amma 7000 dənəsinin hamısını eləyə bilməzsiniz. Yəni burada bir növ saxtakarlığın qarşısı alınmış olur. Miningin müxtəlif üsulları var. Ən çox yayılmış olanları Bitcoin əməliyyatlarının qeydiyyatını aparır, yəni alqoritm düzgünlüklərini yoxlayır. Bu da milyonlarla yoxlanış, milyonlarla iterasiya deməkdir. Eləcə də mürəkkəb riyazi məsələləri həll etməklə siz mining edirsiniz və sizə coinlər verilir. Bu mining prosesi sadə deyil, çoxlu kompüter yaddaşına və elektrik enerjisinə ehtiyac duyulur. Və bunu da insanlar təbii ki, pulsuz eləmirlər. Bu əməliyyatlardan, transaksiyalardan onlara kiçik faizlər ödənilir. Eləcə də, əgər yeni bir blok kəşf eləsəz, ki bu kəşf prosesi ilə bağlı növbəti slaytlarda danışacaq, 12,5 bitcoin verilirsə. Bu da hazır ki, 10 mindən götürəndə 125 min ABŞ dolları deməkdir. Hazır ki, vəziyyətə nəzər salsaq, bəzi şirkətlər bitcoinlə ödənişi qəbul edirlər, bəziləri qəbul eləmirlər. Məsələn, hazırda McLaren mağazalarında bitcoinlə maşın almaq mümkündür. Bəzi ölkələrdə qadağan əlliyi olunub. Boliviya, Ekvador, Qırğızistan, Bangladeş, Nepal və Mərakeşdə hazırda qadağandır. Bir mənalı olaraq qadağandır. Bitcoin vasitəsinə hər hansı bir ödəniş vasitəsi kimi istifadə olunması. Rusiyada da artıq qadağa ilə bağlı müzakirələr gedir. Və bu da artıq son zamanlar bitcoin və digər altcoinlar artıq investisiya aləti kimi yayılmağa başlayıb və təbii ki, necə normal yatırım alətlərinə xəbərlər təsir eləyirsə, eyni şəkildə də bitcoinin qiymətinə təsir eləyir. Məsəl üçün, Koreyada bundan bağlı söhbət gedirdi, bitcoinin məhdudlaşdırılacağı ilə bağlı, eləcə də Çində həmin vaxtda bitcoinin qiyməti aşağıya doğru enməyə başladı. Və yəqin ki, izlədiniz, sizdə bir müddət 20 min dollara qədər qalxmışdı, sonra qəfil eniş və artıq korreksiya dövrü başlamış hesab eləmək olar. Hazırda 10 min dollar civarı, 10-11 min dollar arasında ticarət olunur. Bir növ macera pərəst, belə deyək, investisiya yatırmaq istəyənlər üçün bir növ şərait yaradır. Yəni, sabah nə olacağı məlum deyil. 50% yuxarı da gedə bilər, 50% aşağı da gedə bilər qiyməti. Əgər hansısa instinktiniz deyirsə, sizə ki, məsələn, bağlaşacaq, onda bu durumda yatırım eləyə bilərsiniz. Amma hal-hazırda bazarın volatilliyi, hərəkət çox yüksək dərəcədədir. Ona görə ənənəvi yatırım alətlərindən biri hesab olunmur bu kriptovalyuta bazarı. Əgər bunu almaq istəsəz, Coinbase, CoinMama, Bitpanda kimi saytlardan almaq olar. Və gələ işin məsələnin biraz texniki tərəfinə. Nə baş verir burada? Bu gördüyünüz bloklar hər biri 1 milyon bitdən ibarət, yəni o qədər tutumu olan, kompüterdə yer tutan bloklardır bunlar. Ən uzun olan zəncirə, əsas zəncir deyirik, bu yaşıl olan Genesis, yəni mənşə bloku, bu Genesis biraz fəlsəfi dini sözdür. İlk blok və onun ardıca gələn ən uzun bloka əsas zəncir deyirik. Və ingiliscə bu əsas blokdan sapan qısa zəncirlərə də orphan blocks, yəni Azərbaycan dilində tərcümə eləsək, bir növ yetim bloklar adı verilir. Hər blok 1 milyon baytlıq data qəbul edə bilir. Hazırda bir blokda 2200 bitcoin əməliyyatlarının detalları saxlana bilir. Hər 10 dəqiqədən bir sistemə yeni blok əlavə edilə bilər, bundan tez olmaz. Bu da bir növ məhdudiyyət kimi qoyulub alqoritmin yaradıcıları tərəfindən. Çünki əgər tez-tez olsa, hər dəqiqə nəsə əlavə olunsa, o böyüməni tezliklə başa çatacaq və o dediyimiz məhdud sayda 21 milyon bitcoin mine olunacaq və onunla da məsələ bitmiş olacaq. Ona görə 10 dəqiqəlik hələ ki bir məsafə qoyulub. Mining aparatları satılır və bir çox şəxslər bunları alır, amma yenə də bunu alarkən hər tərəfli, ətraflı düşünmək lazımdır. Bu aparatlar dayanmadan özünə məxsus hash dəyəri olan, bunu da müzakirə eləyəcək, olan blok qurmağa çalışırlar. Yeni blok təyin edilmiş çətinlik səviyyəsinin müqayisə olunur.
Əgər onun yuxarısındadırsa qəbul olunur, deyilsə ləğv olunur və axtarış davam edir. Və təsəvvür edin, burada milyardlarla belə desək iterasiya baş verir və bu uzun müddət aparan elektrik enerjisi kompüterin yaddaşını yeyən proseslərdir. Və burada hər bir blokun daxilində nələr var? Əvvəlki hash, yəni bu zəncirin bağlı olduğu əvvəlki blokun məlumatları, timestamp, yəni tarix, saat, bu transaksiya hansı tarixdən hansı saatda baş veribsə, sonra root dediyimiz məlumatlar var. Nonce da əlavə olunur. Bu çətinlik dərəcəsi, yəni blok, yeni blok zəncirə əlavə olunarkən onun çətinlik dərəcəsi nonce ilə tənzimlənir. Bazarın vəziyyətinə görə. Əgər həddən artıq çox sürətlə əlavə olunursa, onda bu desək vektor onu çətinləşdirir. Nonce vektoru onu çətinləşdirir ki, daha gec əlavə olunsun. Və bura gəlmişkən hash funksiyasından bağlı danışmaq da yerinə düşər. Çünki bu kodlaşdırma, bir növ o kripto sözünün, kriptografiyanın harda istifadə olunduğu məsələsi. Bitcoin SHA-256 hashing alqoritmə istifadə edir. Bu da əslində çox sadə bir anlayışdır. Burada Python-da nümunə verə bilərik. Sadə bir koddur. Import hashlib, mystring və biz bu kod vasitəsilə hər hansı bir inputun, hər hansı bir, məsələn, bu Bitcoin kriptovalyutalar bazarında baş verən əməliyyatın tarixi, saatı, kimin köçürməsi, kimə köçürməsi və bütün bunlar birləşdirilir 16 xarakterdən, rəqəm, ədəd və hərflərdən ibarət bir stringə çevrilir. Bu bir koddur. Yəni, məsəl üçün, mən bura yazsam Yaşar, enterə vurdum. DD0EAD və bu uzunluğuna bir kod əmələ gəlir. Məsələn, Yaşar göndərir Ülviyə saat 24.02.2018 tarixində saat 23.56-da 2 ədəd Bitcoin məsələn. Və bu bir koddur. Bu transaksiya, bu əməliyyata aid koddur ki, həmən o alqoritm, hashing alqoritmi ortaya çıxarır. Hashing dediyimiz budur. Və bu, həddən artıq həssasdır verilən giriş dəyərinə. Baxın, burada bir tək söz verilib, yenə də ikincidə, üçüncüdə bir hərfi dəyişdirirlər, amma digər tərəfdən kod baxın nə qədər tamamilə fərqli hal alır. Bu da bir növ təhlükəsizlik tərəfini gücləndirir bir coinlərin. Növbəti bitcoinların sayı ilə bağlı danışmışdıq. Biraz da detallı desək. Detallı desək, burada ilkin olaraq siz əgər bu zəncirə bir blok əlavə eləsəz, 50 bitcoin verilir. Zamanla bu düşdü 25-ə. Yəni, hər 210 min blokdan bir bu avtomatik olaraq azalır. 210 min blok əmələ gəldi, düşdü 25-ə. Növbəti 210 min əmələ gəldi, düşdü 12,5-ə. Yəni, sistemə hər əlavə elədiyiniz bloka görə sizə 12,5 bitcoin verilir bu dəqiqə. Burada söhbət bitcoinların sayı dəyişir bu mining prosesində. Sizin əlavə elədiyiniz isə coin deyil. Siz əlavə eləyirsiniz blok və o əlavə elədiyiniz bloka görə sizə bir növ hədiyyə verilir. 12,5 bitcoin. Və get-gedə bu yarı-yarı azala-azala gedəcək. 50-dən 25-ə, 12,5-a və daha da yarıya-yarıya düşə-düşə gedəcək. Və 6, haradasa 7 milyoncu blok mine olunanda artıq bu alqoritm dayanacaq. Ondan qutaracaq. Ondan sonra da bloklar yaranacaq mı? Bəli, yaranacaq. Çünki bu blokların əsas məqsədi nədir? Oradakı əməliyyatlar haqqında kim kimə satıb, neçədə satıb, neyinib o məlumatları saxlamaq üçündür. Kompüterin yaddaşında müəyyən yer tutan blokdur bu. Bunlara yenə ehtiyac olacaq. Coinların sayı 21 milyona çatsa belə. Yəni, o zaman artıq mine olunacaq, heç kimə coin verilməyəcək nəticəsində. Sadəcə olaraq bu bloklarda transaksiyaların, əməliyyatların məlumatları saxlanacaq. Və gördüyünüz kimi, başlanğıcda coin əldə eləmək nə qədər asandır, hazırda biz bu üçüncü hissədəyik. Baxın, biraz sonra həddən artıq kəskin çətinləşəcək bu bitcoinlərin əldə olunması
və artıq hardasa 1 milyon 680 mininci blok əlavə olunandan sonra uzun müddət çox kiçik miqdarlarda Bitcoin üçün gərək ki minerlər əziyyət çəkələr və bu uzun müddət davam eləyəcək 21 milyona tamamlanması. Yəni bura qədər hardasa 99% artıq mine olunmuş olacaq. Xülasə desək, kriptovalyutalar yeni nəsil valyutalarda, yəni belə iddia olunur ki, bir mərkəzdən idarə olunmurlar, ara şirkətlərə ehtiyac duymurlar, daha şəffaf və təhlükəsizdirlər. Düzdür, bunlara skeptik yanaşan çox insanlar var, bu sadəcə iddiadır. Və məsəl üçün, bu bənzətmə ki var, ənənəvi pullar, kağız pulların məsələn inam məsələsi, əvvəldə danışdığımız mövzuya qayıdaq. İnam məsələsidir deyirlər. Sadəcə necə ki insanlar bu verilən 10.000 manata inanır. Məsələn mən sizdən bahalı bir mal alıram, əvəzində sizə kağız verirəm və siz o kağıza güvənirsiniz ki, sabahınlarım onu nəyəsə dəyişə biləcəksiniz, sizə lazım olan mal və xidmətləri ala biləcəksiniz. Amma bir məsələ də var ki, məsəl üçün Azərbaycan Mərkəzi Bankı istədiyi qədər kağız pul çap eləyə bilmir. Çünki bazardakı tələbdən asılıdır. Adi tələb təklif qanunudur. Nə qədər çox olsa qiyməti o qədər aşağı düşəcək. Yəni, burada inamdan da əlavə olaraq bazarın tələbi əsasında mərkəzi banklar pul çap eləyir. İnam düzdür, var, amma ondan daha vacib faktor var. Bu, hər sektorda belədir. Adi, məsəl üçün, pomidor. Aranjir çıxır yaz vaxtı. Nə qədər ki, bazarda azı qiyməti baha olur. Amma üzü yaya doğru getdiyizə, nə vaxt ki, bütün o əkilən sahələrdən pomidor çıxır və bazara təklif olunur. Onda artıq qiymətlər tamamilə aşağı inir. Pul da həmən şeydir. Nə qədər dövriyyədə pul lazım olandan çox olsa, o qədər qiyməti aşağı sözləyir. Ona görə də mərkəzi banklar buna nəzarət eləyirlər. Aha, coinların bazara çıxarılması mining deyilən proses vasitəsilə həyata keçirilir. Mining prosesinin yekun məhsulu ortaya çıxan yeni blokdur. Və bu məlumatlar bloklarda şifrəli şəkildə saxlanılır. Mining edərkən kompüterlər milyonlarla iterasiya edirlər, mürəkkəb məsələləri həll edirlər. Yekunda ortaya çıxan blok ya qəbul, ya da ləğv edilir, çətinlik dərəcəsinə görə. Burada bir növ oyun baş verir. Bu qəbul edilib edilməmə məsələsi. Məsəl üçün, mən burada deyirəm ki, əziz izləyici, 0-dan 1 milyarda qədər mən ürəyimdə bir ədəd tutdum. Əgər sən mənim o ürəyimdə tutduğum ədədi düzgün tapsan, sənə 12,5 bitcoin verəcəm. Baxın, necə yəni ehtimalı aşağı olan bir prosesdir. Siz onu tapmaq üçün gərək alqoritm qurasız, 0-dan başlayıb 1 milyarda qədər ədədləri yoxlaya və hansında artıq tutuzdursaz, onda sizə bu bitcoin veriləcək. Bu da bənzər prosesdir. Yəni, əslində o blokun qurulması bir saniyənin işidir, amma o blokun qəbul olunub olunmayacağı məsələsi o qoyulan çətinlik dərəcəsindən asılıdır. Məsələn, mənim rəyimdə tutduğum ədəd 900 milyondursa, siz oraya qədər 900 milyon dəfə gərək iterasiya eləyəsiniz sizin alqoritm. Və yekun nəticədə ora gəlib çatanda, aha, artıq tapıldı, düzdür deyilir, orada saxlanılır və sizə bu bitcoinlər verilir, sadə dildə desək. Və blok qəbul edilsə, sizə bu ana olan durumda sizə 12,5 bitcoin verilir. Prezentasiya bu qədər. Bu blockchain-in qurulması ümumiyyətlə özü çətin bir proses deyil. Burada mənim istifadə elədiyim bütün materiallar hamısı open source-dur. Yəni, siz özünüz də girib axtarışa verir. Mənim istifadə elədiyim Python dilidir. Və belə bir kodla siz də öz blockchain-inizi qura bilərsiniz. Datetime paketindən zaman və günü import eləyirik və hashlib paketindən hasher-ı əlavə eləyirik. Ondan sonra blok qurulur. Yəni, burada izah olunur blockchain-in necə qurulduğu. Çox sadə bir versiyada blockchain necə qurular, onun izahı var. Bu kodun detallı izahını başqa bir videoda inşallah izah eləyərik. Yəni, qısa olaraq, blok, mənim hazırda klasım blokdur. Bunun daxilində olan məlumatlar, indeks 0, 1, 2, 3, ardıcıl gedir, timestamp, yəni tarix və saat,
Data, məsəl üçün, bu vəziyyətdə kimdən kimə göndərildiyidir və əlbəttə ki, əvvəlki blokun məlumatları burada olmalıdır. Daha sonra ilkin blokun qurulması vacibdir. Yəni, buradakı prezentasiyaya qayıtsaq, bu zəncirin başladığı bir ilkin mənşə bloku olmalıdır. Onun qurulması lazımdır. Bu 5-6 sətir kodla da o qurulur. Və onun daxilində olan məlumatlar sadəcə random şəkildə verilir. Əvvəlki hash 0 və adına da Genesis blok dedik. Növbəti blokları qurmaq üçün isə indeksi bir-bir artırırıq və o qurulan anda olan zaman, saat əlavə olunur və istəsəz başqa məlumatlar. Və eyni şəkildə də kodu test eləmək olar. Məsəl üçün, burada hal-hazırda mən Shift-Enter-ə vuranda burada nəticələr ortaya çıxır. Birinci blok blockchain-ə əlavə olunub, onun hash kodu budur. Yəni, içində olan məlumatların bir şifrəyə çevrilmiş halıdır bu. Eləcə də ikinci blok, üçüncü blok, 4-5. Bu bizim sadə bir coin-dir, burada qurduq. Amma gördüyünüz kimi, bax, burada saniyədən də kiçik bir müddət ərzində mən 20 dənə burada blok əlavə elədim. Məhz buna görə Bitcoin qoymur bu qədər sadə olmasını. Bu blokun əlavə olunması üçün siz milyonlarla, milyardlarla dəfə iterasiya eləməlidir, sizin proqram müəyyən yoxlamalıdır, müəyyən işlər görməlidir. Bir növ bir oyundur bu. Günlərlə, həftələrlə, bəlkə aylarla o işləməlidir o alqoritm ki, milyonlarla, milyardlarla və dəfə cəhd eləsin və yekunda sizin blok zənciri əlavə olunsun və bu baş verərsə sizə 12,5 Bitcoin verilir. Yəni, qısaca olaraq belə, əvvəldə də dediyim kimi, mən bu sahənin eksperti deyiləm, burada istifadə elədiyim bütün materiallar da public olan materiallardır. Ona görə sizin də suallarınız varsa, fərqli düşündüyünüz məqamlar varsa, şərhlər bölməsinə yazın, müzakirə eləyək. Dinlədiyiniz üçün, izlədiyiniz üçün təşəkkürlər.